Ya yani ifadeler insan özünden aslı değil. İnsan o kadar o musiqi dünyasına kapılır ki, ifadeler insanın ihtiyarsız şekilde nümayiş olunur. Bəli, o hətta hərənin öz necə ki oxumaq sənətində qulaq asanda deyirlər ki, tutalım radyoda biz açırıq 106 radyosu belə deyək. Orada Azərbaycan bir müğənnisi oxuyur. Və mən qulaq asıram bilirəm ki, bunu hörmətli Nazim müəllim oxuyur. Onun səsini mən bilirəm ki, tanıyıram və onun oxuma maneraları mənə və ola bilsin ki, kimsə oxuyur, tanımıram onu. Amma qulağıma xoş gəlir. Musiqidə də hərənin öz yolu olmalıdır. Bəli, öz yolu olmalıdır. Hətta bu günləri bu müasir Cubase deyilən studiyalarda texnikadan istifadə olunur. Bəli. Və hər kəsən öz ifaçılığında orada da çalışmalıdır ki, özünün özünə məxsus o səslənməni orada daima saxlasın. Bax, yeri gəlmişkən, səslənmə demişkən, elə musiqiçilərimizin yanında səs yazdırdıqları zaman, Hı-hı. səs yazma studiyasında, Hı-hı. orada canlı ifaların olmağı şərtdirmi? Canlı musiqi alətlərinin gətirilməsi və Bəli. Canlı şəkildə ifa olunması şərtdirmi? Yəni, onun təsiri... Vacibdir. Vacibdir. Mən sizə deyim ki, yəni bizdə çox nisbətən xarici ölkələrə nisbətən, Bəli. Yəni mən samballı musiqiçilərdən danışıram, biraz fərqlidir bizdə, aşağıdır. Bunu mən deməliyəm. Çünki mən görmüşəm ki, məsəl üçün Ərəbistanda hətta bir müğənni, populyar müğənni oxuyur, onun bir 20-30-a qədər musiqisi olur. Bir dəfə də konsertdə aləm dəymişdi birinə, bir nəfər nəsə bir gecikmişdi, bir başına bir şey. Kimdir, maraqlanan nədir bu? Deməli, bu əl çalandı onun. Cürbəcür əl çalanları da var. Bəli. Amma, yəni, canlı ifadan nə qədər çoxlu istifadə edilsə, bir o qədər bizim musiqi təbliğimiz, yəni bu niyə bir elə tərifli edək, ay belədir, belədir, onun bu biri tərəfində demək lazımdır. Ona görə musiqi studiyalarda bir də hər kəsən öz tembrinə, yəni heç olmasa ona da fikir versə, çox yaxşı olar. Çünki mən bir neçə uzun müddət hörmətli Siyavuş müəllimlə biz studiyada çalışmışıq. Bəli. Mənim özümə məxsus orada tembir artıq, mən bunu unutmuşdum. Bir dəfə gözəl aranjmançı Əvəz mənə dedi ki, İlham, bu tembiri dəyişmək lazımdır. Sənin tembirin eşidən bilir ki, bu daha sən bu bağlanıb, belə deyə də, bir vizit kartı kimi bunu qorumaq. Onu tam unutmuşdum mən. Və müəyyən bu ifaçılıqda deyək, hər kəsən yalnız özünə məxsusluğu qorumalıdır ki, o illərlə gedir, eşidilir və bilinsin ki, bu kimin dəstxəttidir. Bax, istəyərdim ki, Aşıq Fəzzaya danışsın. Bax, aşıqlarda necədir? Qaşlar qalxır, enir, sanki öz ifadələrini bununla bir üzə verirlər. Əslində belədir, yoxsa qayda başqa cürdür? Bilirsiniz, mən özüm rejissor sənətini bitirmişəm. Bəli. Böyük sənətkarımız, böyük rejissorumuz Mehdi Məmmədovun deməli kitabında orada belə bir cümlə var ki, deyir ki, insan deməli qurşaqdan aşağı ilə, bir də qaşlarla insan güldürməz ümumiyyətcə, belə bir ifadə var orada. Bizim aşıqlarımızda da var ki, qaş göz oynadır və s. və ləxir. Adətən onlar adət edir belə hallara, yəni gözlə, qaşla, bəzən görürsən ki, burun çəkmələri var, burnu filan çəkirlər. Bilmirəm, o sənət nümayiş elətdir, yoxsa aktör sənətindən məşğul olduğunu dəqiq bilmirəm. Ancaq bir şey deyim ki, Günah xanım, çox hörmətli sənətkarlarımız deyir, bəlkə də mənim deməyim artıqdır. Mən sadəcə olaraq ifaçı olduğuma görə mən bir şey demək istəyirəm ki, ifaçılıqda belə bir şey var. Bir var beyinlə çalırsan, bir də var ürəklə çalırsan. Yəni, beyinlə çalmaq əzbərçilikdir. Yəni, əzbər şəkildə. Mən də var. Məsələn, görürsün, mədlis var, gedirəm, tax yanıq gələm, çalıram. Bəli. Qısa şəkildə çalıram, yola verirəm. Nə gözümü yumuram, nə ekstaza düşmürəm, nə transa düşmürəm. Ancaq biri də var ki, ürəkdən çalanda, yəni bəzən ürəkdən çalana improvizatorluqda deyirlər, var mı məlum, yaradcılıq. Yəni, daxildən gəlir, insanın qəlbindən, ürəyindən gəlir. Hətta sonra baxırsan ki, məsələn, lent yazısına baxırsan ki, fikirləşirsən, ola bilsin, bəlkə də mümkün deyil ki, növbətdə bu ifanı bu şəkildə çalmaq, yəni bu şəkildə ifa eləmək. Deyirlər ki, aşıqlıq sənəti ilahi bir sənətdir də, yəni sanki qaşları qaldırmaqla bunu bir daha vurgulamış olurlar.
Bilirsiniz, valla mən eşitməmişəm onu qaş qaldırmaq və s. və ilaxır. Çünki mən azdan çoxdan bu sənətlə məşğulam və bunun tədqiqatından da məşğul olmuşam. Təbii ki, aşılıq sənəti çox müqəddəs bir sənətdir. Aşılıq sənəti deyəndə təbii ki, birinci növbədə saz yada düşür. Saz, təbii ki, çünki... o dövrlər həmişə mən bilirəm ki, saz əslində müqəddəs bir musiqi alətiymiş. Hətta evlərdə, hər bir evdə saz musiqi aləti olarmış, divarı asarmışlar, xalçanın üstünə, ən gözəl bir yerə, ən hündür və evə daxil olduğun zaman ilk görəcəyin bir yeri asarmışlar ki, əslində bu müqəddəs olduğunu daha çatdırarmışlar. Cünəxan, bəli, saz müqəddəs bir alət olub və mən deyərdim ki, sazı da yəni sitayiş eləyiblər, yəni müqəddəs bir sənət kimi. Hətta bu, misal üçün, Dədə Qorqud filmində bilirsiniz, Dədə Qorqud filmində o Alparuzla, deməli, Qazan xanın ki, o bir-birinə düşmən kəsirlər. Hətta orada Dədə Qorqud deyir ki, ant verim sənə bu müqəddəs alətə və Dədə Qorqud boylarının birində də var ki, əgirək səgirək boyunda var ki, sadəcə misal üçün mən deyirəm. Əcirəklə Səcirək düşman olur bir-birinə. Bir gün Əcirək gəlir Səcirək öldürməyə. Görür ki, çadırını binəsinin qabağında uzanıb. Xəncərini çəkir ki, başını kəsməyə. Görür çiynində qopuz var. Və gedir öldürmür. Sonra başqa adamdan bura ismarit göndərir ki, gəlmişdim onu öldürməyə. Çadırının yanında, çiynində müqəddəs qopuz olduğuna görə, yəni onu öldürmədim. Yəni saz müqəddəsdir bizim üçün və saza sitayiş olunub. Yəni bu baxımdan... Hətta and içərkən saz haqqı, yəni saza da and içərmişlər, yəni and yeriymiş həm də. Xəttə sizcə kim olar indi? Bilmirsiniz. Xalqar, sizcə Ceyran Hasumova xəttədir, qəbul eləyək. Alo. Alo, salam. Salam, necəsiz? Çox sağ olun, hamını salamlayıram. Çox gözəl mövzuya toxunmuşsunuz. Həmkarlarım danışdığı söhbətlərlə də tam razıyam. Xüsusən, bəli. Bu alətlərin canlı ifası əlbəttə mütləqdir, mütləq. Çünki canlı ifa olanda o alətin təsirində hiss etmək olur. Bu fonoqramalar musiqiçilərimizin, ifaçılarımızın evini yıxır. Çünki canlı ifa onda o dedilər ki, bir var beyinlə çalırsan, bir var ürəklə çalırsan. Canlı ifada əlbəttə ürəklə çalmağın rolü çox böyükdür. Əgər insan o ifasını ürəklə təqdim edirsə, orada əlbəttə ifanın həm tembri hiss olunur, həm onun o şəxsinin musiqi duyumu hiss olunur. Bəli. Əlbəttə canlı ifalara çox mükəmməl yer vermək lazımdır və canlı ifa zamanı da onun ifasını xüsusən dinləmək lazımdır. Yəni ona mənə elə gəlir ki, xüsusi yer vermək lazımdır canlı ifaya. Ceyran xanım, bir sual verəcəm sizə. Bir müddət bundan öncə Aşıq Əli, biri var yaşlı Aşıq Əli, yəni iki Aşıq Əli var, amma yaşlı Aşıq Əli belə bir iddia ilə çıxış elədi. Dedi ki, aşıqlıq qadın sənəti deyil. Sizcə, sənəti ümumiyyətlə musiqi alətlərində ifa eləməyi kişiyə, qadına bölmək nə dərəcədə düzgündür? Tarda sizcə ifa eləmək kişi sənəti yoxsa qadın sənəti? Mən sizə bir söz deyim, deyir ki, erkəyi aslanırım, dişi olmaz. Bəli. Bu bənzir buna. Bu sənət aləmində nə kişi, nə qadın. Çünki təsəvvürə gətirin ki, Azərbaycanda nağara çalmaq ümumiyyətlə məxsus kişilərə. Bəli. Amma görürsünüz, Azərbaycanda nə qədər nağara çalanlar var. Əgər Azərbaycanlı qadını nağaranı çalıb lazımı qədər çatdıra bilirsə, tar, saz, kamança, bütün alətlər onun üçün mütləqdir, mütləq. Çünki Ceyran xanım, bax, nağarada ifa eləyən qadınlar var da, amma elə bir ki, biraz onlar elə bir köbut görsənirlər, yəni incə deyil, köbut görsənirlər. Göbriz nədərdir, onun daxili aləmi incəliyi necə var qalır. Amma o sənət özü yəni güc tələb edir, bilirsiniz. Yəni güc tələb elədiyi üçün bir vatarı çalırsan, kamançanı çalırsan, kamonu çalırsan, burada həmin sən öz incəliyini saxlaya bilirsən. Amma nağara belə alətdir ki, həm görünüş etibarilə kobuddur qadın üçün. Bəli. Kobud görünür. Həm də ki, onu çalmaq üçün qadın var yoxunu qoyur nağaranın üzərinə, onun şapalarını, onun çıtmasını, yəni onun tremollarını, əlbəttə kişidə olan... Hətta oturuşunu belə. Amma o qadın onu göstərmək üçün var yoxunu qoyur, ona görə də bu biraz kobud görünür. Bəli. Amma siz elə bilməyin ki, nağara çalanlar məsələn, gördüyü kimi görünür, yəni olduğu kimi görünür. Xeyr, onlarda da çox incə qəlbli, çox gözəl musiqi duyumları. Bəzən mən sizə deyirəm ki, Lalik ansamblda nağara çalanlar olub ki, mən təəccüblənmişəm, onlar klassik musiqini adi çalanları daha da gözəl biliblər. Amma səhnə estetikası müəyyən dərəcədə pozulur, düzdür onda? Mən elə deməzdim, o geyimdən asılıdır. İndiki geyimlər əlbəttə pozulur, çünki nağara çalanlar şalvar giyirlər. Bəli.
pulla səhnədə, bu mən bunun qəti əleyhinəyəm. Amma o milli alət olduğu üçün milli geyimdə olursa, o daha incə, o qadınlığını göstərər. İfası olar onun, məsələn, ifası oxşasa kişi ifasına da, amma onun o görkəmi, onun o balığı, onun o gözəlliyi heç vaxt itmir. Məsləhət görərdim ki, bütün kanallarda buna mütləq baxsınlar. Əgər qadın tarı da, samançanı da, nağaranı da ifa edirsə, qoy milli paltarlarda olsunlar. Qoy bizim ənənəmiz ömürlük saxlanılsın. Çox sağ ol, təşəkkür edirik. Mütləqdir. Zənginizə görə təşəkkür edirik, Ceyran xanım. Bax, maraqlı məqamlara vurğuladı əslində. Sizcə doğrudan musiqi alətlərində ifa eləməyin, erkək, yəni kişi və yaxud da ki, qadın, bunu fərq bölmək olar yoxsa yoxmu? Fərqi var yoxsa yox? Buyurun. Çünki bizdəki, deməli ki, Azərbaycanda sənət istəyir, tar sənəti, saz sənəti, nağara sənəti, qoşa nağara. Bunlar musiqi məktəblərində tədris olundu. Bəli. Və bizim qızlarımız da bu aləti sevməyə başladılar. Aha. Ona görə bunlar ailədə bu bəyəm qəbahətmi ki, qız tar çalır, kamança çalır, qanun aləti çalır, ud çalır. Yəni ki, bu təbii bir şeydir. Onun musiqi onun həvəsidir. Çünki o başqa sənətə gedib oradan özündən yer tuta bilməyəcək. Ancaq bu sənətlə o xalqı özünü çatdıra bilər və yaxşı da sənətkar ola bilər. Bax, Ceyran xanım bizim ilk qadın tarzənimizdir ki, ilk qadın qarzənimiz ki, təşəkkür edir ki, ona baxıb çoxları tar çalıblar. Ona baxıb, bax, Humay qızımız var, nə gözəl tar çalır. Bəli. Nə gözəl, baxırsam, mən də oradan da... Humay. Humay. Bəli. Keçən verilişdə də mən burada iştirak edirdi. Bəli, buradaydı. Çox gözəl, işləyirlər gecə, gündüz, bu benim pisdimi ki? O həyatını oyla qurub. Onun əlindən almaq olmaz. Onun yaşayışı o cür qurub. Sadıq müəllim, siz ifa elədiyiniz zaman çubuqları bir yuxarı qaldırırsınız, bir formaya salırsınız, aşağıda ifa elirsiniz, yuxarıda ifa elirsiniz, fərqli-fərqli formalarda, düzdür? Təbir eləyin ki, bir qadın ifa eləyir, çubuqları qaldırıb göydə belə vurur bir-birinə, aşağıda vurur bir-birinə. Necə qarşılayar? Sizcə köbutluq verir yoxsa yox? Xanım, çox sağ olun. Mən indi də canlı ifa olacaq inşallah. Ceyran xanım çox sağ olsun ki, zəng etdi. Ceyran xanım yəni xalq artisti, həm də gözəl ansambl rəhbəri olub. Bəli. Deməli, Ceyran xanımın ansamblında müğənnilərin indi çoxsu əməkdar artist, xalq artist, o hamısı Ceyran xanımın zəhməti olub. Bunu dövlətimiz də Ceyran xanıma yaxşı gözəl ad verdi, gözəl anadır, oğlu da gözəl musiqisidir, biz bunu bilirik. Amma qaldı o nağara, qoşu nağara, o Ceyran xanımın o vaxt ilə ansamblında bir nağara salam vardı. Mənim uşaq idim, yadıma gəlir, Kürdəmirə gələndə gəldi, hələ sol ritimdə də ansamblında nağara çaldı. Sonra bu buzonadan bir qız var, Nazim bəlim, o can-can deyirlər, həm qoşnağara çalır, həm nağara çalır, gözəl çalır. İndi onun heç bir fərqi yoxdur. Məsələn, avtandır, qarman çalır, Gövhər xanım qarman çalır, ondan sonra o birisi qarman, Gülbahar xanım qarman çalır, hamısı bir-birindən gözəldir. Bu, onun fərqi yoxdur. Yeri gəlmişkən, bax, Gülbahar qarmanı necə ifa eləyir? Yaxşı ifa eləyəsən. Qarmanı necə ifa eləyir Gülbahar? Qaşı ilə, gözü ilə, hər bir nota vurduqca bir belə-belə-belə-belə. O da ürəkdən ifa eləyir ki, belə alınır. Yəni, ürəkdən gəlir. O gələn musiqi ürəkdən gəlsin. O, bir aqları sual verir mənim böyük qardaşıma. Tamamlamadı. Şeygər çalanında gülmək olar? Həlbəttə yox. Bəli. Durub muğam çalırsan, güləsən, deməli o yalandan gülməkdir. Bax, bir şey vurguladı, Sadıq müəllim dedi ki, geyimlər milli geyimlər olmalıdır. Yəni, şalvarda ifa eləyəndə də köbutluq verir, razısınız mı? Həlbəttə, milli olsa daha yaxşı olar. Milli, yəni biz milli, o deyək, piyaqları mənim o dostum zəng elədi ki, Yunus deyək, görsünüz, ansamblda hamısı milli alətlərdir. O olsa daha olar, mən Qobustanda... Allah rəhmət edin Çingiz Mehdivə. Yəni, bunu gələk deyəsən. Bəzi musiqiçilər var, deyə bilmir. Ya paxıllıqdan demir, ya təbiəti düzdür. Məsələn, o vaxtı mənə məşə qəzətdə də, jurnalda da, televizyada, radyoda demişəm ki, Çingiz Mehdivə o vaxtı nağara çalmasaydı Qobustanda, mən o həvəsə gəlməzdim. Dünyasını dəyişib, əməkdar artistidir. Ondan sonra Ağa Süleyman vardı o vaxtı, gözəl nağara çalan. İndi hal-hazırda Zöhrav, onun natiq qrupu. Bunları deməli, məsələn, Həsən ağa mənim dostumdur. Gözəl musiqi alətlərinin hamısında ifa edir, hər zaman adını çəkirəm. Sonra Cəmal var, qoşunağara salı, indi maşallah modlar. Yəni, bunları gərək deyəsən, bilsən gərək, o dediyin kimi sözündə əməl sahili olasan, musiqiyə ürəklə yanasan, ürəklə istəyəsən və
təbiyyətin düz olsun, xain olmayasan. Yer gəlmişkən, Natiq Ritm Qrupu necə ifa eləyir? Mühteşem bir şeydi. Tapındı da. Natiq Ritm Qrupu. Çok güzel, çok bəli. Maşallah devletimiz de ona əməkdar arası verdi. Özü gözü gündüz çalışır. Her zaman 3 saat, 4 saat nağarda məşq edir. Nağarda 3-4 saat məşq edirlər. Yine bir çətin şeydir. Bəli. Bir söz de demək istəyirəm ki, belə bir şey de var. Yani üz cizgiləri ilə yanaşı, bəzən musiqi işlərdə belə bir şey var. İfa eləyə, məsəl üçün, hər hansısa alətdə. Görürsünüz, özü üçün belə dəm tutur, belə çala-çala belə mızıltı var. Yəni, çox düşünmüşəm ki, bu nədən irəli gəlir? Bir musiqiçi var idi, adını çəkməyəcəm. Sadəcə qulağısını gördüm, aldansa bir mızıltı səsi gəldi. O, amma yaxınlaşdım, gördüm ki, tutalım ki, ləhdan çalır, amma mızıltı sibi moldandı. Yəni, belə şey vardı. İlham Bey, məsələn, mən nəfəs alətində ifa eləyən qadın görməmişəm, var? Ya, deməli, mənim Azərbaycanın ilk bir tələbəm var, ilk qadın ney çalandı? Bu il bitirir inşallah, özü də ki, eşitdiyimə görə artıq magistratura pilləsinə də hazırlaşır. Adı Çinara, familiyası da Köçərlinskaya. Onda mütləq onu bu verilişə dəvət eləyəcək, mənə çox maraqlıdır ki, əslində necə ifa eləyir. Yəni, yalnız bir xanım tələbəniz var, də? Bəli, bəli, xanım tələbəm birdir. Birisi necədir, musiqi bizim hörmətli həmkarlarımız da buyurdu. O daxildən gəlir. O özünü əgər oyla bağlayırsa, bəli, onun fərqi yoxdur. Xarici ölkədə dəfələrlə mən bizim hörmətli professorumuz, xalq artisti, Bəstəkarlar İttifaqının rəyasət heyətinin sədri Firəngiz Əlizadə ilə, onun əsərləri ilə bağlı layihələrdə iştirak eləmişəm. Bir gözəl zərb alətlərində ifa eləyən əcnəbi bir xanım var. O da gəlib orada çalırdı. Burada nə var ki? Özü də giyinirdi. Özü ona düzdür. Bizim milli miltətimizə uyğun olaraq biz danışırıq. Amma orada mən görürüm, ürəyi necə istəyir? Yəni, ürəyi istəyən kimi giyinir. Amma əsas məsələ o məhsuldan gedir. Yəni, onun ifaçılığını elə göstərir ki, baxırsan, deyirsən ki, heç onun düzdür. Biz orada, yəni, milli giyim də olsa, filan olsa, olsun. Amma mən düşünürəm ki, o əgər giyinir, milli giyimdə giyinir, çıxır, əgər çalırsa, zəif çalırsa, onu öz aramızda, ondansa bir balaca... Milli giyimlə belə ört bastır eləmək olmaz, əsas onun ifasıdır. Olmaz da, əsas, mən, o mənim şəxsi fikrimdir ki, mən üstünlük verirəm onun ifaçılığına. İfaçılığına, bir də bayaqları... Bir balaca vurguladı, Nazim Bey burada vurguladı, yəni o beynəlxalq layihələrdə sintezlə yeri gəlmişkən mən onu da deyim ki, o çox böyük, gözəl bir haldır və üçlük deyildi. Onu əcnəbilər var ki, bizim muğamı ancaq üçlüklə qəbul edir. Üçlük görəndə o oturub ona diqqətlə o əcnəbidir. O nə dilin başa düşür, nə bir şey, o bilir ki, hə. Bu, Azərbaycan muğamıdır. Ola bilsin ki, bəlkə bir heyət oturar, müşahid eləyər, onu ola bilər qəbul eləməsin. O ki, qaldı sintezə. Sintez çox, hərdən mən eşidirəm, başqa sözlər də deyirlər. Amma mən mikrofon əlimdədir, danışıram, mən öz fikrim deməliyəm. Təbliğ üçün beynəlxalq layihədə, xarici ölkədə sintezin də özünün müəyyən rolu var. İndicə mən dedim, üçlük çıxış eləyir, O da lazımdır. Amma sintez də lazımdır. Elə adam da var ki, məsəl üçün, mən o layihələrdə iştirak eləmişəm, görmüşəm ki, hə, deməli, dünyanın bir nömrəli violençel ifadçısı, adı belə gedir, Yoyoma, Bakıya da gəlmişdi. Onunla təxminən bir 4 ilə yaxın biz çalışdıq Amerika musiqiçiləyinə və bizim hörmətli xalq artistimiz Alim Qasımov da oxuyurdu. Bəli. Ona Firəngiz xanım elə yazmışdı notları, sanki Azərbaycan muğamını violençeldə çalırdı. Və onu azan ilə, əsərin sonuna, azan ilə alim müəllim oxuyurdu. Və bu bir təbliğ idi. İnanın, əsərin sonunda cəmaat belə qalırdı. Əsər bitirdi, birdən qışqırırdılar ki, biz göylərdəydik. Bu sizcə bu Azərbaycan musiqisinin, Azərbaycan muğamının
bu aspektdən belə dinləyicilərə çatdırmaq üçün çox böyük işdir. Ola bilsin ki, sintezatorlar olsun, Avropa alətləri olsun və içində Azərbaycan milli aləti, mən xarici ölkəni nəzərdə tuturam. Bəli. Sintezi heç də onu eləmək də lazımdır. Yəni, üçlüyümüz də lazımdır. Bəli. Sintez də lazımdır. Düzdür, biz mövzudan bir balaca kənara getdik. Amma ki, bu da özü bir aranjiman olaraq gedir. Aydın da. Mən bir şey demək istəyirəm. Buyurun, buyurun. Bəli, görürsün, məsəl üçün, Şoroğlu operasında bəli. Bizim tar aləti orkestrdən nə möhtəşəm səslənir. Elə bilirsiniz ki, o boyda skripkalar, o boyda alətlərin arasında tar aləti seçilir. Elə bilir ki, qulaq değişilir. Yəni, belə sintezlər, hansı ki, qulaq qəbul edən və onları yəni, canlı olaraq eşitmək, əlbəttə bu alətin və yaxud da ki, mən deyərim, mələ, o bayaq söhbət getdi. Səsin özü də bir alətdir. Sizin boğazınız da bir alətdir. Hər 10 dənə müğənninin boğazı ayrı-ayrı tembirlərdədir. O da bir alətdir. Bayaqki sualı istəyərdim, Aşıq Fəzəli də cavab versin. İndiyəcə hansı suala? Bəs qadın xiyyətlərlə bağlı, qadınlarla bağlı. Bilirsiniz, bayaq çox hörməti Sadıq müəllim gözəl deyildi. Qadın olsun, kişi olsun, yaxşı sənətkar olsun, peşəkar olsun, fərq eləməz. Ancaq bilirsiniz, bir şey var ki, mən yaxınlarda bir tədbir var, orada Hürməti Zəlmxan müəllim də dedi ki, elə qadın aşıqlarımız var ki, həqiqətən də onlar bu sənətin təbliğində, inkişafında onların böyük rolu var, yəni əməyi böyükdür. Elə qadın aşıqlar da var ki, mən onlara məsləhət bilirəm ki, onlardan yaxşı anılar, doğrudan, həqiqətən yaxşı evlat böyüdər, evlat tərbiyə verər, xanım olar. Evdar xanım olar. Olar, evdar xanım yoxsa olmaz. Bəli. Evdar xanım olar. Yəqin ki, onlar, təbii ki, onlar, əgər qarşısına məqsəd qoysaq ki, evdar xanım olmaq istəyirəm, olar. Yəni, nəyə görə onu, bəyək dediniz ki, bizim hörmətli sənətkarımız Aşıq Əli deyib bunu. Bəli. Valla, indi o da axsaq qaldı, o da bu sənətdə yəni böyük rolu var, sənətin inkişafında böyük rolu var. O da onun öz yəni şəxsi fikri, subyekti fikridir ki, söyləyib qadın aşıqlarımıza. Ancaq var, yaxşı aşıqlarımız var ki, qadın aşıqlarımız həqiqətən də onlar bu sənəti yaşadırlar. Bax, İlham əmin bayaqlar bir şey vururlar. Sintezlər əslində bugünümüzlə səsləşir, bilmirəm dəbnədir, yoxsa nə, müsbət qarşılanır. Mən çox bəyənirəm, məsələn, alimin sintezlərini, ürəyim gedir. Əslində, hər dəfə alimdən danışıram, bilmirəm, danışsam da azdır təbii ki, amma hər dəfə də tamaşaçılar bəlkə deyəcək ki, təkrarçılıq eləyir, hər dəfə alim deyir, amma onun yenilikləri o qədər sevilir ki, yəni bir nəfərin, iki nəfərin deyil, demək olar ki, kütləvi halda, hamı çox bəyənir. Mən bir şey soruşmaq istəyirəm ki, siz ifa elədiyiniz musiqi alətlərində nəsə yenilik eləmişsinizmi, nəyinsə sintez eləmişsinizmi? Xanım, çox sağ olun, alimdən dediniz. Alim böyük təkrar olmaz sənətçidir. Bəli. Yəni, Allah vergisidir, belə demək olur. Öz alim müəllim, indi deyərlər də ona, qabaqlar zərb alətlərin qoşuna qaranı yaxşı ifadəyib, ritmi də ona görə də yaxşı bilir. Onun ki, bir böyük vergidir. Bir də atalarının bir misalı var, deyir ki, bu sənətdir, musiqidir, idmandır, həkimlidir, bu qovunbazlıq deyil. Burada qovunbazlıq olmaz, yəni bu göz qabağındadır. Bəli. İndi Mehriban xanım, Allah can sağlığı versin ki, bu muğamı belənsi, alimin belə gözəl zəhmətləri, Zəlimxan müəllim görürsünüz ki, aşıq sənətində. Yəni Zəlimxan müəllim onu həm şairdir, həm millət vəkilimiz olub. O saz ifaçıdır. Yəni bu sənəti bilməsəydi, onu o yerə qoymazdılar sədir. Tamam, İndi, İlham əli, nəsə yeniliyiniz olub mu? Sintez eləmişsiniz nə iləsə? Mən sintezim çoxdur. Burada, milli alətdə sintezim mənim çoxdur. Bu hətta... Məsələn, burada, nəyi sintez eləmişsiniz? Burada bir də sizin studiyada, sizin işçiniz əyləşib, Kamran bəy, Kovlayaqdır burada. Bəli. Mən oyla da yəni, çalışmışıq, bizim sintezimiz var. Yəni, həmin o sintezi burada eləyə bilərsiniz, ifa eləyə bilərsiniz, yəni? Məşqsiz, filansız, elə bilər, yox, ola bilər o alımı, amma məşqsiz, filansız nəsə bir şey indi burada bədahətən düzələr, eləyərik. Amma ki, sintez, gəlin belə bir söz, belə danışaq da, rəhmətli Vaqif Mustafazadə. Bəli. Bax, görürsünüz, o vaxtında fortepianada ifa eləyirdi, ona hətta mən uşaq olmuşam, amma mənə gəlib çatanlardan bilirəm ki, o bığlarına görə də qoymayıblar ki, vaxtı, belə bu cürlə bığ olmaz, belə olmaz, bu belədir, bu elə görür. Amma görün, bugün o nə qədər qəbul edib.